Oksigenimiz olan ağaçlara qənim kəsilənlərlə bağlı müntəzəm olaraq sujetlər təqdim edirik. Amma bu dəfə aşan ağaçdan yox, aşmaq üçün bəhanə axtaran ağaçdan danışacağıq. Söhbət Xətai rayonu Gəncə prospektində yerləşən çoxmərtəbəli yaşayış kompleksinin ərazisindəki quruyan ağaçlardan gedir. Ərazidəki bütün ağaclar demək olar ki, quruyub. Hətta bəziləri kökündən kəsilib. Digər bir qismini isə kəndirlə bağlayıblar. Ərazidəki bütün ağaclar qurmuş vəziyyətdədir, amma ən maraqlı məqam isə o başdakı ağacla, bax bu ağac, ikisi də kökündən ümumiylə çıxıb və yerə düşməmək üçün kəndirlə digər ağaca bağlayıblar. Yaxınlıqda məktəb və uşaq bağçaları yerləşir. Valideynləri də narahat edən əsas məqam elə budur. küləyəsəndə, voilà, hə, elə göz başımız göydədir ki, bu deyə düşəcək. Məsələn, bu gün sabah məktəb açıldı, elə məktəb uşaqları gedir, gəlir. Əlbəttə ki, təhlükədir. Apaşəndə maşın üstə düşə bilər, adam üstə düşə bilər. Məsələdən Xətai rayon icra hakimiyyəti də xəbərdardı. Deyilir ki, həmin ağaçlarla bağlı aidiyyətli qurumlara məktublar ünvanlanıb yerində baxış da keçirilibdi. E, tərəfimizdən də Ekologiya və Təbii Sərvətlər Nazirliyi müvafiq qurumlarına məktub göndəriləcəkdi. Tam nəzarətimizdədir. Bəli, həqiqətən də ora əm məktəb və mənim bağçə. Ümumiyyətlə əhalinin ə, intensiv hərəkət elədiyi ərazidir. Çalışılacaq ki, yaxın zamanlarda bu məsələ həllini tapsın. Ekologiya və Təbiət Sərvətlər Nazirliyindən isə məsələ ilə bağlı araşdırma aparılacağı və yaxın günlərdə bununla bağlı ictimaiyyətə məlumat veriləcəyi deildi. Ayida Zərgərlilə Fəruz Rəsimovlu ARB xəbər.